Dəvət edirəm. Əli bəy, mən sizə seçkilərlə bağlı sual vermək istərdim. Bu gün Müsavat Partiyası artıq 9 fevral növbədənkənar parlament seçkilərində iştirak edəcək namizədlərinin də bir qisminin siyahısını açıqladı. Və məsələn, Müsavatın keçmiş sədri İsa Qəmbər həm özü iştirak edir, həm oğlu, həm yeznəsi, yəni bir ailədən 3 nəfər bu seçkiyə qatılır. Mən Müsavatı təsadüfən misal gətirirəm buna görə ki, siz Müsavatla müxtəlif vaxtlarda eyni blokda olmusunuz, hətta bu il 19 yanvar aksiyasında da bir yerdə idiniz. Yəni bu qədər fərq haradan gələ bilir? Siz tamamilə boykot edirsiniz, amma rəqib, amma Müsavat digər böyük müxalifət qüvvəsi olan Müsavat isə hətta bir ailədən 3 nəfərlə iştirak edir. Kimsə soruşa bilər ki, acaba Müsavatda mı nəsə baş verir ki, onlar bu cür fəallıq göstərirlər, yoxsa bəlkə AXCP düşərgəsində nəsə baş verir ki, ədalətlidirlərmi, qərəzli deyillərmi, əgər seçki varsa, nəyə görə iştirak etməsinlər? Buna münasibətiniz? Sevinç Hanım, mən bilirsiniz prinsipimi, ayrı-ayrı partiyaları müzakirə eləməyi sevmirəm, amma sizin sualınızı da cavabsız qoymayacağam. Gərək elə cavab verim ki, nə mən öz prinsiplərimdən yanılmayım, nə də sizin sualınız cavabsız qalmasın. Deməli, sonuncu parlament seçkilərini biz boykot etdik. O zaman Milli Şura boykot etdi, Müsavat seçkiyə gedib, amma son anda onlar da çıxdılar seçkidən. O cümlədən Real da seçkidən çıxdı. Beləliklə, 2015-ci il seçkilərini hamımız boykot etdik. Sonra 2018-ci il prezident seçkiləri oldu, onu da hamımız boykot etdik. Hətta Müsavatla məhz həmin o prezident seçkilərinin əvvəlində də sonra da birgə mitinglər elədik. Bizim siyasətimiz açığı bu məsələdə ardıcıldır. Mən bilən bu məsələdə siyasətini dəyişən tərəflər cəmiyyətə izahat verməlidir. Biz deyirik ki, 2015-ci ildən və 2018-ci ildən indiki vəziyyət nəyə görə müsbət mənada fərqlənir? Seçki komissiyaları dəyişib, o zaman bizim arqumentimiz nə idi? Seçki komissiyaları dəyişməyib, bərabər təbliğat imkanı yoxdur, namizədlərin qeydə alınması üçün yenə də imkan və təminat yoxdur, şikayətlərin baxılma prosedurası yoxdur. O zaman heç olmasa məhdud yerdə, həmin o məhsul stadionunda miting imkanı vardı. İndi o da qapanıb. O zaman demək olar ki, demokratik düşərgədən olan insanlara qarşı kütləvi şəkildə işgəncə faktoru yox idi. İndi artıq kütləvi şəkildə liderlər səviyyəsində işgəncə də verilir. Hələ 15-ci ildə Azərbaycanda heç olmasa bir dənə müstəqil qəzet vardı, saytlar da hamısı Azərbaycandan giriş var idi 2015-ci ildə. Onlar hamısı 2016-cı ildə və sonra qadağan olundular. Amma indi onların heç biri yoxdur. Müstəqil media adına da heç nə yoxdur. Yəni biz oturub təhlil eləsək, vəziyyət 2015 və 2018-ci ildə olduğundan pisləşib. Ona görə də bizim siyasətimiz ardıcıldır ki, əgər 2015-ci ildə, 2018-ci ildə biz şərtlər irəli sürdüksə ki, seçki komissiyası dəyişməlidir, namizədlərin qeydiyyatına maniyə olunmamalıdır, bərabər təşviqat imkanı olmalıdır, sərbəst toplaşma azadlığı olmalıdır, siyasi məhbuslar azad edilməlidir. Birə-bir həmin tələblərdir, Sevinç xanım. Bizim bugün indi irəli sürdüyümüz tələblər 2015-ci ilin parlament seçkiləri və 2018-ci ilin prezident seçkiləri ərəfəsində bizim Müsavat Partiyası və digərləri ilə birlikdə irəli sürdüyümüz tələblərdir. O tələblər yerinə yetirilməyib və biz də həmin məntiqlə mövqeyimizi dəyişməmişik və o seçkilərdə qatılmadığımız kimi bu seçkilərə də qatılmırıq. Müsavata elə gəlir ki, nələrsə dəyişib. Mən hesab edirəm ki, onu artıq Müsavat izahı verməlidir xalqın qarşısında və partiyalarda o prinsipimi təkrar eləmək istəyirəm. Hesab edirəm ki, partiyalar bir-birinin əməlinə qiymət verməli deyillər. Onu xalq eləməlidir. Bizim hamımızın fəaliyyətimiz xalqın qarşısındadır. Xalqın gözünün önündədir. Biz niyə görə hansı qərarı verdiyimizi izah edirik? O cümlədən başqaları da niyə görə dünən o, bugün bu qərarı verdiyini izah edir? Qalan hakim isə xalqdır. Xalq özü hamıya qiymət verməlidir ki, bu situasiyada kimin mövqeyi doğrudur? Mən digər müxalifət partiyası olan realçıların təsdiq səsləndirdiyi bir irada müraciət etmək istəyirəm. Onlar deyirlər ki, bəs siz özünüz elə bu hakimiyyətdən mandat almışsınız, indisi bizi qınayırsınız ki, biz bu hakimiyyətdən biz mandat almağa çalışırıq. Buna münasibətiniz? Çox sağ olun Sevinç xanım, bunu da
vurguladığınız üçün. Yəni, çox absurd da olsa, belə bir bəhanədən də istifadə olunur. Yəni, mən Azərbaycan parlamentində 10 il təmsil olunmuşam. 1995-ci ildən 2005-ci ilə qədər dövrdə, 2 dəfə yəni seçilmişəm. Ancaq mən seçiləndə ölkə tamam başqa cür idi, əzizən vətənlər. Gələn yadımıza salarım, bəlkə yeni nəsil bunu bilmir. İndi ondan da məqsədli şəkildə istifadə edib xalqı çaşdırırlar. Həmin o dövrdə ki, mən parlamentdə idim, ölkə yarım azad ölkə idi, rəsmi hesabatlara görə. İndiki kimi azad olmayan ölkə deyildi. Nə deməkdir o, yarım azad ölkədə nələr var idi, mən xatırladım sizə. Əvvəla, bütün böyük partiyaların şəhərin mərkəzində ofisi var idi. Hələ ən zəif ofis bizim partiyanın idi, amma Xəqanı 33-də bizim də kifayət qədər 1000 kvadrat metrdən artıq ofisimiz vardı. Musabat partiyasının, Amitin çox gözəl ofisləri vardı şəhərin mərkəzində və təkcə Bakıda yox. Bütün regionlarda böyük partiyaların hamısının ofisi vardı. Və mən parlamentdə olanda ölkədəki bütün böyük partiyaların hamısı parlamentdə təmsil olundu. Musavat da, AMİP də, ikinci dəfə ADP də artıq parlamentdə təmsil olundu. Niyə görə bu belə baş verirdi? Bunu yada salmaq istəyirəm. Bilirsiniz, o zaman Azərbaycanda belə formalaşmış klassik avtoritarizm yox idi və bu mümkün də deyildi. Çünki o zaman hələ dünya demək olar ki, faktiki tək qütüblü idi. Rusiyanın özündə demokratiya hakim idi. Rusiya indi oynadığı rolu oynamırdı. O zaman Yeltsin hakimiyyəti idi və Putin hakimiyyətinin ilk illərində də həmin o Yeltsin hakimiyyəti inersiya, ətalətlə davam edirdi. Yəni, dünyada daha çox Vaşinqtonun mövqeyi ifadə olunurdu. Və ona görə də burada Amerikanın Milli Demokratiya İnstitutu işləyirdi, Respublikaçılar İnstitutu işləyirdi, Azərbaycan hökumətinə ciddi şəkildə demokratiya ilə bağlı beynəlxalq təzyiqlər var idi. ATƏT gəlib burada bizi ilə hökumətin arasında dəyirmi masa təşkil edirdi. Biz seçki məcəlləsini bir yerdə işləyirdik və bizim seçki komissiyalarında 3-də 1 qədər müxalifət təmsilçimiz var idi. İndi 2 nəfərimiz də yoxdur. Başa düşürsünüz? Bizim o zaman bələdiyyə seçkilərində də iştirak edirdik. 1000-dən artıq xalq cəbhəsinin üzvü bələdiyyələrin üzvü idi. 100-dən artıq bələdiyyədə çoxunluq xalq cəbhəsində idi. Təsəvvür elədiniz vəziyyəti. Ölkədə 10-dan artıq nüfuzlu qəzet, müstəqil qəzet çıxırdı. Televiziyalarda, həmin bax ANS-də, əlbəttə hökumətin kontrolu var idi. Amma nəzər nöqtəsi proqramında həftədə bir neçə dəfə iqtidar müxalifət canlı dialoqu keçirilirdi. Televiziyada belə bir imkan var idi. O cümlədən parlamentdə yayımlar canlı gedirdi bir sıra hallarda. Təsəvvür elədinizmi? Seçki komissiyalarında adamlar vardı. Sərbəst toplaşma azadlığı vardı. Bütün böyük partiyaların hamısının ofisləri vardı. Bütün böyük partiyalar hamısı parlamentdə təmsil olunurdular. ATƏT-in vasitəçiliyi ilə iqtidar müxalifət dialoqu gedirdi. Seçki məcəlləsi təkmilləşdirilirdi Əli Kərimli parlamentdə olanda. Və mən proporsional sistemlə parlamentdə təmsil olunmuşam. Nə deməkdir proporsional sistem? Partiyalar gedir seçkiyə, mən də Xalq Cəbhəsi partiyasında sırada bir nömrə olmuşam. Yəni, mənsiz Xalq Cəbhəsi parlamentdə düşə bilməzdi. Düşürsə, birinci mən düşməliyəm. Mən o şəkildə parlamentdə olmuşam. Majoritar sistemə keçən kimi mənim mandatımı ləğv elədilər. Və mənim seçilməyimi Avropa Məhkəməsi sonra qatıldığım hər iki seçkidə təsdiq elədi. Mən çox üzr istəyirəm. Demək, çox-çox üzr istəyirəm, təvəzzükarlıqdan kənar olsa da. Yəni, mən 125 deputat yerindən birini haqq eləmirəm ki, kim seçiləcəkdir ki, bəs mən seçilməyəndə? Mən seçilmişəm, amma başqalarını bir hissəsinə bir imkan verməyiblər. Bu olub, ona görə orada da o vaxtda demokratiya tam deyildi ki, məhdud idi. Amma indiki vəziyyət deyildi. İndi ümumiyyətlə seçki yoxdur. Bəli, mən olmuşam parlamentdə və orada 3, 5, 10 adamla olmanın heç nəyi həll etmədiyini görmüşəm və ona görə də 2005-ci ildə özüm də, müavinlərim də deputat seçildiyim halda və mənim qələbəm hətta MSK tərəfindən də etiraf olunandan sonra mən açıq bəyan eləmişəm ki, yox, biz azadlıq blokuna verilən 8 mandatla kifayətlənə bilmərik. Biz blokumuzun tutduğu 52 yerin hamısını tələb edirik və öz təşəbbüsümlə oturan mitinglərə qərar vermişəm, o mandatdan imtina eləmişəm. Mən imtina eləyəndən sonra Konstitusiya Məhkəməsi həmin mandatı ləğv eləyib. Yəni, indi bütün bunların hamısını unutdurmaq, adamları aldatmaq ki, o zaman proporsional sistem vardı. Proporsional siyahı ilə adamlar gedirdi parlamentdə. Dediyim, bütün o institutlar, demokratiya institutları vardı.
onların hamısını qırağa qoymaq. O zaman deməli bacarmayıb, seçilə bilməyib. İndi artıq 100% bütün proses hökumətin nəzarətində olanda, indi də mən parlamentə düşmək istəyirəm və bunu götürüb həmin o 15 il, 20 il bundan qabaqçı yarım demokratiya şəraitində parlamentdə təmsil olunanlarla izah eləmək qətiyyən düzgün hərəkət deyil və Azərbaycan xalqını aldatmaq cəhdidir. Və ona görə mən sizə təşəkkür edirəm ki, siz bunu soruşdunuz. Mən də bizim xüsusilə gənc həm vətənlərimizə bunu izah elədim. Çünki yaşlı və orta nəsil onsuz da bilir ki, həmin illərlə, indiki illəri müqayisə eləmək olmaz. Həmin illərdə doğrudan da yarım demokratiya var idi, yarım azadlıqlar var idi. Biz ölkənin bütün regionlarında mitinglər keçirirdik. Bunu necə təsəvvür eləmək olar? Biz axırıncı dəfə, məsələn, 2005-ci ilin seçkilərində 40 regionda miting keçirdik, Bakıdan əlavə. 40 rayonda. İndi bunu təsəvvür eləmək olar, biz heç rayonlarda yox, Bakıda piket keçirməyə imkan vermirlər. Və bu şəraitdə, harada ki, artıq dəqiq idi ki, yalnız seçkiləri də xalqın boykot elədiyi bir şəraitdə, yalnız hökumətin öz siyasi ilə kimlərəsə mandat veriləcək, bunu götürüb həmin o keçmiş zamanlarla müqayisə eləmək çox qüsurlu müqayisədir, çox yumşaq desək. Səs gəlmir Sevinç xanım. Təşəkkür edirəm Əli bəy. Mən siz izləyicilərimizə müraciət edirəm ki, bəyənin və paylaşın ki, daha çox izləyici vətəndaşımız bu yayımda iştirak edə bilsin. Əli bəy, bu günlər Osman qızı kanalında biz bir debat təşkil etmişdik və burada Real Partiyası ilə Milli Şura nümayəndələrinin debatı idi və Real Partiyası nümayəndəsinin səsləndirdiyi təkliflərdən biri bu oldu ki, mən sual verdim ki, siz qarşı tərəflərdən yaxud digər Milli Şuradan hansı bir əməkdaşlıq görmək istərdiniz? Və cavabından ibarət oldu ki, madam özləri iştirak etmirlərsə, sadəcə olaraq adamlara səslənsinlər ki, gəlin seçkiyə və etibarsız edin seçki bülütsenlərini. Yəni, özünüz iştirak etməsəz də, nümayəndələriniz olmasa da seçki bülütsenlərini sadəcə etimadsız edin ki, mübarizə aparmaq istəyərlər, mübarizə aparmaq, apara bilsinlər. Sizin bu təklifə münasibətiniz? Sevinç xanım, bir halda ki, həmin debatdan danışdınız. Mən baxdım, orada növbəti dəfə, bir neçə dəfə vurgulanıb bu Real Partiyasının təmsilçiləri tərəfindən ki, bizə xalq cəbhəsi olaraq bir neçə ay öncə hansısa əməkdaşlıq təklifləri göndərilib, biz də cavab verməmişik. Bu yalan məlumatdır. Mən bilmirəm onlara kim bu məlumatı verib. Öz aralarında hansı anlaşılmazlıq olub, amma tam məsuliyyətlə bildirirəm ki, Real Partiyasından seçkilərlə bağlı... Mən əslində dəqiqləşdirmə aparmaq istərdim. Natib bəy Cəfərlinin dediyinə görə məktub sizə göndərilib. Məktub yazılı şəkildə mən bu sualı da sizə verəcəkdim. Yəni belə bir məktub olubmu? Sevinç xanım, belə bir məktub olmayıb. Deməli, nə mənə, nə mənim müavinlərimə, partiya funksionerlərinə belə bir məktub heç kim tərəfindən real adından təqdim olunmayıb. Ona görə də deməli, bu doğru olmayan məlumatdır. Öz aralarında bəlkə planlaşdırıblar, amma sonra eləməyiblər. Bilmirəm, necə olub, nəyin əsasında bu fikri hər dəfə tirajlayırlar. Hər dəfə də belə çıxır ki, bizə hansısa təkliflər gəlib, biz onu cavabsız qoymuşuq, elə deyil. Heç bir təklif olmayıb. Bizim tərəfdən təklif olub, Sevinç xanım. Baxın, çox sağ olun, mən sizə təşəkkür edirəm. Düz bir il bundan qabaq, 2018-ci ilin sonunda mənim çıxış etmişəm sizin telekanalda. Deməli, 29-cu çıxışım olub. Bəli, sonuncu çıxışım olub 2018-ci ilin və orada mən elan etmişəm Milli Şura adından ki, bütövlükdə 2019-cu ili seçki islahatı ili elan edirik və hamını bu məsələdə əməkdaşlığa dəvət etmişik. Amma çox təəssüf ki, bizim əməkdaşlığımız 19 yanvardan sonra bir tərəfli qaydada kəsilib. Yəni bizim təşəbbüsümüzlə olmayıb, ondan sonra nə miting mövzusunda, nə seçki mövzusunda hər hansı əməkdaşlıq söhbəti olmayıb. Və sizin bir halda ki, bu məsələyə gəldi, seçkilərlə bağlı yayılmış bir neçə doğru olmayan fikirlərə də mən münasibətimi bildirmək istəyirəm. Bir, belə bir yanlış argumentdən istifadə olunur ki, güya indi seçkilərə qatılmaq istəyənlərin məqsədləri insanlarla təmasdır, seçki şəraitindən istifadə eləmək, aktivlik yaratmaqdır. Bu, doğru düzgün yanaşma deyil, inandırıcı deyil, heç bir tənqidə dözmür. Çünki, bilirsiniz, bir neçə gündən sonra əziz həmvətənlər bələdiyyə seçkiləri olacaq. Bilirsiniz yəqin ki, amma dəqiq tarixin bilmir. Seçmən də deməyəcəm, bilməyəm.
onsuz da xalqdan yan keçən bir şeydir. Özləri siyahlarla müəyyənləşdirəcəklər. Amma bir neçə gündən sonra olacaq həmin seçkər. Və həmin seçkərdə deməli 1600 bələdiyyəyə 15 mindən artıq adam seçilməlidir. 15 mindən artıq 1600 bələdiyyə. Görürsünüzmü necə böyük bir imkandır? Mən biraz əvvəl dedim ki, mən millət vəkili olduğum zamanlarda xalq cəbhəsinin 1000-dən artıq üzvü bələdiyyə seçkilərini qazanmışdı. 100-dən artıq bələdiyyədə üstünlük bizdə idi, sədrlər bizdə idi. Yəni belə bir mexanizmdir. Amma indi doğrudan da seçkiyə güya xalqla təmas imkanı kimi baxan adamlar necə olur bu 1600 bələdiyyələrdə gedib o aktivlik yaratma, xalqla ünsiyyət qurmaq fürsətindən istifadə eləmir? Birisi bu ayrı-ayrı fərdə aid deyil təbii ki. Söhbət siyasi partiya olaraq bu prosesə qatılanlardan gedir. Bir fərd indi bir yerdə bunu eləyə bilər, o seçsin parlamentdə olmağa. Amma partiya olaraq, əgər doğrudan da məqsədin xalqla təmasdırsa, doğrudan da məqsədin fəallıq yaratmaqdırsa, bu seçki qanununun imkanlarından istifadə eləməkdirsə, axı bələdiyyələrin yaratdığı imkan daha böyükdür. Görürsünüzmü? Doğru deyil. İkinci bir məsələ, düzgün olmayan iddia irəli sürülür. Yenə də biz qaçın yayınırıq açığı. Mən maksimum çalışıram ki, bu müxalifət daxili müzakirələrdən yayınım. Amma bundan istifadə edib xalqa doğru olmayan məlumatlar verirlər. Bəs güya adamlar seçkiyə gəlsə, seçkini saxtalaşdırmaq olmayacaqmış. Bilirsiniz, bunu iki cür adam deyə bilər də. Ya heç seçki təcrübəsi yoxdur, ümumiyyətlə bilmir o saxtakarlıq necə baş verir, ya da xalqı açıq-aşkar şüurlu şəkildə aldadır. Necə yəni seçki adam gəlsə, onu saxtalaşdırmaq mümkün olmayacaq. Yox, sən gəl səs ver, yoxsa sənin bülletenindən istifadə edəcəklər. Güya gəlib səs verməyəndə, verəndə onun deməli bülleten tapırlar o qutuya atmağa. İndi bilirsiniz, saxtakarlıq hansı səviyyədə gedir? Əziz vətənlər, mən bilirəm ki, bu saat bizi izləyənlərin, gələcəkdə bu video müsahibəni izləyənlərin arasında xeyli sayda adamlar olacaq ki, onların seçki təcrübəsi var. Onlar komissiya üzvüdürlər, müşahidəçidirlər, namizədin vəkili olublar, namizəd olublar. Axırıncı seçkilərdə bilirsiniz saxtakarlıq hansı həddədir. O əvvəl idi, 2000-ci illərin əvvəllərində idi ki, biz bülleten, deməli, protokolların surətini ala bilirdik, haradasa. O zaman da yenə də dəstə-dəstə tökürdülər qutulara, bülletenlərə. Amma heç olmasa bəzi bizim müqavimət imkanımız vardı. İndi ümumiyyətlə səsləri məntəqədə saymırlar. Rəqəmlər əvvəlcədən verilir. Yadınızdadır, hörmətli Cəmil Həsənli iştirak elədi 2013-cü il seçkilərində bir gün qabaqdan texniki xəta eləmişdilər. Hazırladığı artıq deməli o rəqəmlər çıxmışdı, internetdə yayılmışdı. Artıq deməli seçkinin nəticələri bir gün öncədən verilmişdi. Kompüter üçün hazırlanmışdı və o bir gün qabaqcadan artıq ictimailəşmişdi. Bilirsiniz necə bu baş verir? Hətta həmin o seçki komissiyaları məlumat verirlər ha, saat 12-yə qədər neçə nəfər iştirak edib, saat 2-yə qədər neçə nəfər iştirak edib. O rəqəmlərin də hamısı prezident aparatından verilir. O rəqəmlər elan olunur, sonradan protokollar o rəqəmlərə uyğunlaşdırırlar. Yəni, bülletenləri sayıb o rəqəmləri almırlar. Bülletenləri saymırlar, müşahidəsələr olaraq buraxmırlar. Komissiyalarda bizim iştirak imkanımız yoxdur. Seçki qutardı, vəssalam. Qutunu götürürlər, gelirlər dairə seçki komissiyasına. Heç kimin olmadığı yerdə onlara verilmiş qaralama rəqəmlərin əsasında protokolları yazırlar. Yəni, yuxarıdan aşağı gəlir rəqəmlər, aşağıdan yuxarı getmir rəqəmlər. Ona görə də nə qədər adam getdi seçkiyə, neçə nəfər getmədi, bu məsələnin fərqi yoxdur. Əksinə, hökumət özü istəyir ki, fəallıq görüntüsü olsun. Bu, çoxlu sayda karusel deyirlər, adamlar neçə yerdə demək istifadə edirlər. Mən xatırlayıram ki, bizim efirlərin birinə qoşulmuşdu Sevinç xanım, bir nəfər, həmin deməli bir ana dedi ki, mən iki uşaq üçün səs verməyə cəlb edildim. Yadınızdadır, deməli, məktəbdən cəlb elədilər onu, özü də iki dəfə məcbur elədilər ona, bəli, məktəbdən onu apardılar səs verməyə. İndi mən soruşuram, bir halda ki, protokolu, bunlar onsuzsa dairə komissiyasında yazırlar, istədiyi rəqəmi yazırlar. Bax, bu məktəblər vasitəsilə, valideynlər vasitəsilə, idarələr vasitəsilə bu karuseli nə üçün eləyirlər? Fəallıq görüntüsü yaratmaqdan ötürü. Çünki millət seçkini baykot eləyir və bu baykot gözlə görünür. Xarici müşahidəçilərdə görür. Ona görə də süni şəkildə fəallıq görüntüsü yaradırlar. Amma protokol qayğıları yoxdur. Protokola istədikləri rəqəmləri yazırlar. Ona görə də əzizən vətənlər, çox təəssüf ki, bu şəraitdə seçkiyə nəzarət eləmək mexanizmi yoxdur.
Bax, hələ 2010-cu ildə, hələ azad mətbuatın son qalaları çökməmişdi. Azadlıq çıxırdı, saytlar fəaliyyət göstərirdi. Sərbəst toplaşma azadlığı indiki qədər deyildi. Mənim qatıldığım həmin sonuncu seçkidə 140 nəfər müşahidəçi səfərbər etmişdim bir dairəyə. 22 məntəqənin protokolunu ala bilmişdim. Amma sonra nə oldu? Polis hücum çəkdi. 30 nəfər müşahidəçinin hamısını tutub apardılar polis idarəsinə və həmin 6 məntəqədə qutulara o qədər bülleten tökdülər ki, o biri 22 məntəqəni əvəz eləsin. Təsəvvür edirsiniz. Ona görə də əzizən vətənlər, özümüzü aldatmayaq. Proses tam hökumətin nəzarətindədir. İndi kimlərsə ora buraxacaqlar, ola bilər. İndi onda baxarıq, ora buraxılan adamlar özlərini orada necə aparacaqlar. Tabii ki, o da başqa bir söhbətin mövzusudur. Amma proses tam olaraq hökumətin nəzarətindədir. Bu islahat söhbətləri ilə heç kim aldada bilməsinlər. Bu söhbətlər hamısı bizi aldatmaqdan ötürüdür. Biraz əvvəl biz iqtisadiyyatdan danışdıq. İqtisadiyyatda həmin monopoliyalar hamısı durur. Korrupsiya mexanizmi durur. O cümlədən siyasətdə də o inzibati idarə etmə durur. Yenə də bu hökumət bir il bundan qabaq, üç ay bundan qabaq olduğu kimi yenə də polis dəyənəyinin üzərində qurulmuş, bərqərar olmuş hökumətdir. Yenə də bu ölkədə etiraz eləmək hüququ yoxdur. Yenə də bu ölkədə azad media, parlamentarizm yoxdur. Hakimiyyət bölgüsü yoxdur. Əksinə daha da sərtləşib. Ona görə də hesab edirəm ki, heç kim özünü aldatmamalıdır. Əli bəy, əgər sizcə burada hakimiyyətin məqsədi fəal seçki təəssüratı yaratmaqdırsa, yəni daha çox müxalifətin iştirakına nail olmaqdırsa, elə isə demək olar ki, artıq buna nail olur. Yəni Milli Şuranın çıxmaq şərti ilə, məsələn, dediyim kimi müsavatdan, rəhbərliyindən qapı qıfıllama gedənlər var. Yəni bir ailədən 3 nəfər elə bunu real haqqında demək olar, hələ ATƏT-in müşahidə missiyası öz qərarını vermib, amma realçılar deyirlər ki, artıq müşahidəçilər də gəlir. Yəni, mən bu baxımdan yeni vəziyyətdə, yeni situasiya, yəni sizin boykot qərarınızın verməsinin üstündən artıq bir neçə gün keçib və yeni situasiya yaranıb. Bununla bağlı sizin təklifiniz nədən ibarətdir? Yəni, əgər madam doğrudan da bir demokratik seçki təsiratı yaratmaqdırsa və bu sahədə səylər artıq səmərə verirsə, hazırki şəraitdə siz nəyi tövsiyə edərdiniz? Yəni, bu saxtakarlığı ifşa etmək baxımından və sizin görə biləcəyiniz nədir burada? Bilirsiniz, Sevinç xanım, buradan əvvəllər mən hesab eləmirəm ki, xüsusi bir seçki fəallığı yaranır. Əgər bir neçə min adamın iştirakı ilə Facebookdan müəyyən bir fəallıq formalaşıbsa, bu xalqın prosesə qoşulması mənasını almır. Azərbaycan xalqının seçkiyə münasibəti bir mənalıdır. Əgər sizin tərəddüdünüz olsa, siz öz kanalınızda bir sorğu keçirdik. Görün, Azərbaycan xalqının əvvəl Azadlıq Radiosunda ifadə olmuş, onlar sorğu keçirmişdilər. Çoxlu sayda adam iştirak etmişdi o sorğuda. 78% bu seçkiyə neqativ münasibətini bildirmişdi. 69% birbaşa gəlməyəcəyini, hökumət tərəfindən hər şeyin təyin olunacağını, daha 9%-ində iştirak etməyəcəyini bildirmişdi. Yalnız 14% seçkilərdə iştirak edəcəyini bildirmişdi. Ona görə də kiçik bir çevrədə deməli, fəallığın imitasiyasından gedir söhbət. Hansı fəallıq yaranır ki? Seçki prosesi başlayıb, hansısa bir kütləvi toplantılar olub, xalq hansısa bir formada həyəcanlanıb. Əksinə, məsələn, mən baxıram açıq. Bilirsiniz, Facebookda ayrı-ayrı şəxslərin profilləri göstərici ola bilməz. Niyə görə? O profillər məhdud sayda dostları əhatə edir. Elə deyil. Əsasən, hər şəxsin Facebookdakı öz dostlarını əhatə edir və o çevrədə olan adamlar, məsələn, dostlardan biri deyir, mən gedirəm seçkiyə, ətrafında olan onun Facebook dostları da necə ad günündə təbrik edirlər, başqa hallarda edirlər, kütləvi şəkildə buna dəstəyini ifadə edir. Amma məsələn, mən YouTube-da heç bir seçkiyə bir xüsusi cəmatım görmürəm. Əksinə, bir sıra nüfuzlu YouTube kanallarında seçkidə iştirakla bağlı bir neçə proqram olub, ən az tirajlı proqramlar olub. YouTube-da istəsəniz siz özünüz də eksperiment edə bilərsiniz. Niyə YouTube önəmlidir? Çünki burada xalqdır. Burada yüz minlər iştirak edir. Bilirsiniz, bir nəfər var ki, bir ictimai siyasi fəalın 5000 nəfər Facebook dostu olan, tutaq ki, 5-10 mində izləyicisi olan, onu tanıyan çevrənin münasibəti. Bir də var ki, xalqın münasibəti. Xalqın münasibətində dəyişiklik yoxdur, Sevinç xanım. Və Milli Şura olaraq
bizi prinsipcə xalqla birlikdə qalmaq narahat eləmir ki, biz elə mitinglərdə də xalqla özümüz birlikdə qalırıq və xalqla bütövləşmək prinsip etibarilə bəs eləyir. Xalqla biz eyni mövqədiyiksə, xalqın çoxunluğu ilə, əlbəttə ki, orada digər mövqədə olanlar da xalqın nümayəndələrdir. Amma çoxunluq, bu bir mənalıdır. Bunu hökumət də bilir, bu seçkiyə qatılanlar da bilir. Xalqın çoxunluğu yenə də Milli Şura ilə eyni mövqədədir. Yenə də onlar da başa düşürlər ki, bu seçkilərdə hər şey öncədən təyin oldu. Öncədən, bugün artıq İlham Əliyev bilir ki, müxalifətdən kimləri neçə nəfər haradan buraxacaq. Başqa cür imkanı yoxdur. Və bunu hamı bilir, xalq da bilir, ona görə də gəlmir. Yer gəlmişkən, çox yanlış Azərbaycan xalqını yanıldan belə bir tez satılıb ortalığa. Bəziləri bunu ictimai xadimlər eləyirlər, hansılar ki, əslində bunun hökumətə yarınmağın bir yoludur. Belə bir yanlış tezislərlə müxalifətin üzərinə bu məsuliyyəti atmaq. Azərbaycanda seçki institutu niyə gözdən düşüb? Müxalifət boykot elədiyinə görə gözdən düşüb. Adamlar seçkiyə niyə gəlmir? Milli Şura getmədiyinə görə gəlmir, yoxsa nəticəyə inanmır, yoxsa indiyə qədər gördüyü saxtakarlıqlardan bezib. Niyə həqiqətin gözünün içinə baxmaq istəmirlər? Onlarla dəfə seçki saxtalaşdırılıb, xalqın iradəsi heç sayılıb, Azərbaycan vətəndaşları da artıq yorulublar bu saxtakarlıqda iştirak eləməkdən, seçkini saymırlar, gəlmirlər. Bunu gətirib müxalifətin seçkini boykot eləməsindən əlaqələndirməyin nə mənası var? Əgər insanlar görsələr ki, məsələn, bax, bircədən addım təsəvvür edin ki, seçki komissiyası yenidən formalaşıb. Hansısa bir neytral bir şəxs komissiyanın rəhbəri olub, yenə də çoxunluq hökumət nümayəndələri. Amma misal üçün orada müəyyən sayda ictimaiyyət nümayəndələri var, xalqın etibar elədiyi adamlar var. 15-16 nəfərin arasında, tax ki, misal üçün İntiqam Əliyev kimi, Əsəd Əli Mustafayev kimi, tax ki, Yalçın İmanov kimi 3-4 nəfər tanınmış əqidəli vəkil hüquqşünasla iştirak edir. Təsəvvür edin, təkcə bax o seçki komissiyasının bir 3-də 1-inin obyektiv adam olması cəmiyyətə elə bir mesaj verər ki, insanlar kütləvi şəkildə həmin o seçkiyə qoşulmaq qərarını verərlər. Ki, aha, deyəsən seçki yoluyla bu ölkədə nəsə həll olacaq. Amma hər şey bəri başdan bilinirsə və bunu düzünü deyə bilməyən ki, bunu hökumət bu seçkini məhv eləyib. Bunu deməyə cürəti çatmır, düşüb müxalifətin üstünə, müxalifət seçkini gözdən salırmış. Müxalifət necə seçkini gözdən sala bilər? Əgər mən müxalifət təşkilatıyam, müxalifətçiyəm, getmirəm seçkiyə. Amma sənin imkanların artmalıdır. Müxalifət elektoratı götür aparsan seçkiyə. Səni rəqibsiz qoydum da, sən niyə bundan məmnun deyilsən ki? Gerçəkdən də seçki varsa, sən sevin ki, güclü bir rəqibin gəlmədi, səsləri parçalamadı. Götür apar o müxalifət səsləri sənin olsun. Niyə apara bilmirsən? Çünki millət bilir ki, oyundur. Və bunu hamı bilir. Kimsə nəyə görəsə bunu etiraf eləmir. Hər hənin özünə görə bir planı var, bir hesablaması var. Onları mən sorğulamaq istəmirəm. Ona yenə də xalqımız qiymət versin. Amma xalqı aldatmaq olmaz ki, hansısa seçki var. Seçki var ki, biz boykot eləyək. Seçki olsa, iştirak eləyərik və udarıq. Tam məsuliyyətlə deyirəm. Belə fikirlərə də rast gəlirəm. Kifayət qədər tanıdığım, hörmət elədiyim ictimaiyyət nümayəndələri. Yox, müxalifət zəif imiş, ona görə seçkiyə getmirmiş. Nədən ibarətdir müxalifətin zəifliyi? Xalqın nəzdində müxalifətin daha güclü olduğunu kim görmür ki? Niyə görə bizə meydan vermirlər? Niyə görə o seçkiləri saxtalaşdırırlar? Hələ 2013-cü ildə bu qədər güclü olmadığımız vaxtda niyə Cəmil Həsənlinin iştirak elədiyi seçkilərdə məntəqələrin 58%-ində saxtalaşdırma elədilər. Niyə elədilər bu saxtalaşdırmanı 58% məntəqələrdə? Əgər müxalifət zəifdirsə, daha 58% məntəqənin səsini saxtalaşdırmağa ehtiyac var. Müxalifət zəifdirsə, bir il tamam olur artıq, 19 yanvardan sonra niyə bütün meydanları qapadıblar üzümüzə? Müxalifətin gücü onun telestudiyalarında deyil ki, məsələn bizim bəli telekanallarımız yoxdur, çünki zorla əlimizdən alıblar. Pulumuz yoxdur. Çünki zorla əlimizdən alırlar. Bizə kömək edənləri Salih Rüstəmli kimi 7-3 ay müddətində həbs edirlər. Bu güc göstəricisi deyil. Siyasətçinin gücünün göstəricisi xalqın içində rəğbətidir. Çıxsınlar qarşımıza bizimlə teledebat aparsınlar. Canlı teledebat aparaq. Burada cəmaat fikrini bildirsin. Görək kim imiş o hökumətdə bizdən daha artıq nüfuzlu olanlar? Elə deyil. Aldatmasınlar cəmaatı.
müxalifətin xalq tərəfindən dəstəyi çox güclüdür. Tam məsuliyyətlə deyirəm. Bugün seçki şəraiti yaradılsın, Milli Şura o seçkiyə qatılmağa və qalib gəlməyə qadirdir. Heç bir şübhəm yoxdur. Bəlkə əvvəlki zamanlarda belə əminliklə deyə bilməzdim. Amma məhz indiki zamanda bunu əminliklə bəyan edirəm. Seçki olsun, biz o seçkidə iştiraka da qalib gəlməyə də hazırıq. Bəli, pulsuz, ofissiz, sadəcə səsimiz düzgün sayılsın. Amma görün, adamları yanlış yola yönəldirlər. İndi rast gəlirəm oradan, deməli, bu da təzə, belə deyək də, müasir, kreativ, yaltanmaq üsulları. 26 ildir hökumət qalıbsa, deməli ki, müxalifət bacarmayıb. Sudanda da müxalifətdir məsul, Türkmənistanda da müxalifət məsuldur, Rusiyada da müxalifət məsuldur, Belarusda da müxalifət məsuldur, Qazaxıstanda da müxalifət məsuldur, Əlcəzairdə, Misirdə də müxalifət məsuldur. Əgər dünyanın hansı ölkəsində diktatura varsa, orada 26 ildə gedər mübarizə, 30 ildə, 40 ildə gedər mübarizə. Əgər diktaturadan həzz alıb, ondan faydalanmaq, qazanmaq istəyirsənsə, küt qazan, mübarizə aparan adamlara niyə şər atırsan? Niyə görə bugün canını, azadlığını verən, ailələri dağılan bu yolda, 10 illərlə işsiz qalan, çörəksiz qalan insanlara qarşı bu insanlara çalışırsan ki, fəaliyyətini gözdən savasan, ancaq kimlərinsə yanında xoş görünməkdən ötürü, təzə möhkəmlənən klanın gözünə girməkdən ötürü, bir maladəs eşitməkdən ötürü. Olmaz axı belə. Cəmiyyəti bu şəkildə aldatmaq olmaz. Cəmiyyət üçün fədakarlıq eləyən insanlara qarşı belə həqiqətdən uzaq iddialar, iftiralar olmaz. Cəmiyyət görür hər şeyi. Mən ona görə narahat deyiləm, Sevinç xanım. Bugün də Milli Şuranın mövqeyi xalqımızın böyük əksəriyyəti ilə eynidir. Hər hansı şəkildə xalqın seçkiyə münasibəti dəyişməyib. Müəyyən sayda onlarla adamın seçkidə namizəd olmağı ümumi mənzərəni dəyişmir. Cəmi 2 ay müddət var. 2 aydan sonra hamımız görəcəyik ki, Azərbaycanda necə bir seçki keçirildi, kimlər hara təyin olundu, kimlər parlamentə necə buraxıldı və parlamentə buraxılan adamlar da həmin o islahçı parlamentdə özlərini necə aparacaqlar, onu da cəmi 2 aydan sonra görəcəyik biz.